Dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün isə Xırdalan şəhərində mərkəzi yola yaxın 3 otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli mənzildir. 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 74 kvadratdan ibarətdir. Bura mənzilimizin eyvanıdır. Hal-hazırda çəkdiyim otaq mənzilimizin qonaq otağıdır. Kupçalı evdir. Gördüyünüz qapı evimizin giriş qapısıdır. Evə daxil olduqda burada sağda yerləşir sanuzelimiz. Bura evimizin ikinci otağıdır. Burada isə yerləşir evimizin üçüncü otağı. Yeri laminatdır, divarlarına bahalı vurulub. Burası mənzilimizin mətbəxidir. Belə bir mətbəxi də var. Gördüyünüz yer üstü döşəmə olunub. Bir daha təkrar edirəm, 16 mərtəbəli binanın 14-cü mərtəbəsində yerləşir. Kupçalıdır. Ümumi sahəsi 74 kvadratdan ibarətdir. Starter qiymət 122 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.